Salam, hamınızı xoş gördük, əziz Azad Söz Facebook səhifəsinin izləyiciləri, bizim YouTube kanalımızın abunəçiləri, biz, mən Emin, Tural Sadıqlı və Emin Milli Azərbaycanda, Azərbaycan xalqının sosial media vasitəsilə necə təşkilatlanmalı olması barədə danışacağıq. Xoş gördük, Emin bəy. Sağ olun, Tural bəy, hamınızı salamlayıram. Bildiyiniz kimi Azərbaycanda Azərbaycan hökuməti elə bir despot bir rejim, elə bir təzyiq üzərində qurmuş bir rejim yaradıb ki, və bu rejimi elə möhkəmləndirir ki, Azərbaycan istər media orqanları, istərsə də ki, QHT-lər, qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti nümayəndələri, siyasi partiyalar artıq normal fəaliyyət göstərə bilmirlər. Bunu hər kəs bilir. Azərbaycan hökuməti istədiyi fikri, istədiyi informasiyanı özünə uyğun, öz maraqlarına uyğun Azərbaycan xalqına sırmağa çalışır. Bunu da siz daha yaxşı bilirsiniz. Ən son hadisə, Gəncədə baş verən hadisələri Azərbaycan hökuməti Azərbaycan xalqına sırmağa çalışdı ki, bu işi həyata keçirən Elmar Vəliyevi gülləliyən şəxs terroristdir və bunu İran və yaxud da ki, Rusiya kəşfiyyat orqanlarının əmri ilə, sifarişi ilə yerinə yetirib. Və həmçinin onu Azərbaycan xalqına sırmağa çalışdı ki, Yunis Səfərovun anası ermənidir və s. böhtanlar, iftiralar, yalanları siz illərdir Azərbaycan hökumətindən eşidirsiniz. Bunu siz məndən daha yaxşı bilirsiniz. Amma bizim Azərbaycan xalqı ilə sizin tanıdığınız Meydan TV olsun, Azad Söz olsun, digər kanallar vasitəsilə və sosial şəbəkələr vasitəsilə və məhz sizin özünüzün aktiv fəal iştirak etməyiniz sayəsində Azərbaycan hökumətinin bu səyi, bu siyasəti iflasa puça uğradı. Elə deyilmi? Xalq artıq əks argumentləri, Azərbaycan hökumətinin yalanlarını sosial şəbəkə vasitəsilə o qədər yaydı ki, üzə çıxdı ki, bu hökumətin, bu Yunis Səfərov barədə danışdıqları hamısı yalandır. Bunu biz udduq, 1-0 biz qabağa keçdi. Nəyin sayəsində? Bütün xalqın sosial mediada təşkilatlanması, bir güc halında ortaya çıxması, qüvvə nümayiş etdirməsi sayəsində. Və biz də artıq, doğrudan da artıq bir gündür ki, biz fikirləşirik ki, artıq burada xalqa da çağırışlar etmək lazımdır. Sosial şəbəkənin bütün izləyicilərinə çağırışlar etmək lazımdır ki, biz artıq tək olmamalıyıq. Nə Meydan TV tək olmalıdır, nə Azad Söz tək olmalıdır. Biz tək öz məqsədlərimizə nail ola bilməyəcəyik. Siz də bütün sosial şəbəkə üzvləri qoşulmalıdır bu prosesə. Emin bəy, siz də fikirlərinizi bildirin. Necə qoşulmalıdırlar? Onlar necə media olmalıdır? Deməli, mən düşünürəm ki, hə, bəy, mikrofon buradadır, biraz müqayət ol. Yəni, mən birincisi öz kanalımın izləyicilərini də salamlayıram, Azad Söz kanalında izləyicilərini də salamlayıram. Biz Tural bəyin eksperiment edirik, yəni hal-hazırda həm Azad Söz kanalında, həm də Emin Milli Facebook səhifəsində canlı yayıma çıxmışıq. Və mən istəyirəm Tural bəy bir də mənim izləyicilərimə göstərək ki, Azad kanal, Azad kanalın texnologiyası nədir? Yəni, görürsünüz, bax, bu deməli bir çubuq üzərində, bir kamera durub və biz sizinlə ünsiyyəti qururuq. Bunu hər kəs eləyə bilər. Yəni bizim mövzumuz bundan ibarətdir ki, əslində elə bil ki, Azərbaycan xalqında, Azərbaycanın vətəndaşlarında, xaricdə də yaşayan azərbaycanlar arasında belə bir fikir var ki, mən öz işimi görürəm, mən həkiməm, mən müəlliməm, mən biznesmenəm, mən hansısa bir işdə işləyirəm. Bu mənim işim deyil, çıxıb öz fikrimi söyləmək, sosial mediada, Facebookda, Instagramda, YouTubeda. Bunu başqaları eləməlidir, bunu Orduxan eləməlidir, bunu Tural eləməlidir, bunu Emin Milli eləməlidir, bunu Meydan TV eləməlidir media olaraq, Azad Söz kanalı eləməlidir. Amma mən düşünürəm ki, bu çox səhv yanaşmadır. Və bu yanaşmayla biz uzağa gedə bilmərik. Bizim məqsədimiz hal-hazırda bu olmalıdır ki, biz hər bir insanı
inandıraq ki, bax, bütün izləyicilərimizi bugün indi bizi Azad kanalda 314 nəfər indi izləyir canlı yayımda. Xahiş edirəm, hər kəs bunu paylaşsın. Çünki bizim indi dediklərimiz sosial şəbəkədə deməli, aktiv olan hər bir əslində Azərbaycanlıya biz istəyir bu fikirlər yayılsın və xahiş edirəm, mənim kanalımda da 35 nəfər var indi, hamınız yayın bax bu canlı yayımı. Mənim demək istədiyim nədir? Mən hesab edirəm ki, Azərbaycan xalqı yalnız Eminə, Orduxana, Turala, nə bilim və başqa sosial mediada aktiv olan insanlara arxalanmamalıdır. Yəni bu kifayət eləmir. Siz hər biriniz canlı yayımlara başlamalısınız və hər birinizin öz auditoriyası olacaq. Ola bilər ki, sizin videonuza 30 nəfər baxacaq, 100 nəfər, 300 nəfər baxacaq, düzdür? Düşünməməlisiniz ki, bu uğursuz bir işdir. Yox. Hər kəs bunu eləsə, yüzlərlə, minlərlə insanlar çıxsa və sosial şəbəkələrdə siz başlasanız hər gün yarım saat, 20 dəqiqə, 15 dəqiqə, 1 saat, yəni kimin nə qədər vaxtı var, məsələlərlə bağlı. Hətta bir dəqiqə belə video çəkib paylaşmaq, canlı olmasa da hansısa məsələ ilə bağlı mövqeyinizi çəkirsiniz, Instagramda, YouTube-da, Facebook-da, indi hər üçündə vaxtınız çatmırsa, məsələn, Facebook-da bunu edə bilərsiniz və yaxud yalnız Instagram-da edə bilərsiniz və sizin bütün izləyiciləriniz kimlərdir? Sizə çox yaxın olan insanlardır, sizə etibar etdiyiniz insanlardır, sizi ən azı tanıyan insanlardır bir çox hallarda. Və bu insanlar sosial media belə qurulub ki, bilirsiniz, bu ilə bağlı çoxlu araşdırmalar olub. Mən bu bir neçə araşdırmanı özüm oxumuşam. Sosial medialar necə işləyir? Məsələn, insanlar tanımadığı insanlara inanmırlar. Amma onların tanıdığı insanlar sosial şəbəkələrdə nəsə paylaşanda orada yazılanlara və ya deyilənlərə inanırlar. Yəni sosial şəbəkələr belə işləyir və ona görə siz əgər deməli canlı yayıma çıxanda mövqeyinizi bildirəndə hansısa hadisə, məsələn Yunislə bağlı, nə bilim Elmar Vəliyevin güllələnməsi ilə bağlı, Azərbaycanın işıqların söndürülməsi ilə bağlı siz öz münasibətinizi, xəbərləri biraz oxuya bilərsiniz, biraz başqa bloqerlərin çıxışlarını dinləyə bilərsiniz və sonra çıxıb öz fikrinizi bu barədə deyirsinizsə, bu çox vacibdir. Yəni bu dalğavari bir şəkildə yayılsa, ümumiyyətlə bu yanaşma, bu necə deyim də, bax, bu proses, bu ümumi prosesi siz təsəvvür eləmirsiniz ki, nə qədər xeyir gətirə bilər, nə qədər xeyir gətirə bilər. Və mən sizə onu deyim ki, məsəl üçün, Ermənistanda inqilab vaxtı demək olar ki, Yerevanın hər bir vətəndaşı, bütün rayonların vətəndaşı, bütün bu ermənilər çıxmışlar canlı yayımdan, çıxış edirdilər. İnsanlar vardı ki, 30 dənə, 50 dənə deməli baxışları olurdu, amma onlar çıxırlar canlı yayıma, hansı hadisəni çəkirdilər və yüz minlərlə baxışı olurdu. Və yaxud bugün götürək, məsəl üçün, hətta deməli, Ermənistanın, bilirsiniz ki, baş naziri Paşinyan bugün, təsəvvür edin, baş nazir olub, inqilab edib, bugün bütün rüşvətxorları həbs eləyir və gündə 3-4 dəfə canlı yayıma çıxır, xalqa izah edir ki, hansı qərarları niyə görə qəbul edirlər. Və mən bu barədə danışmışdım, yəni mən hesab edirəm ki, bu çox Azərbaycan üçün, bizim Qarabağı Ermənistanın işğalından azad etməsi üçün çox böyük bir problem olacaq. Çünki əvvəl biz aşağı-yuxarı deyirdik ki, bu Sarkisyan cinayətkardır, bunu həbs eləmək lazımdır, bunlar deməli, onun bir, bilirsiniz ki, deməli, Tom Deval'ın bir kitabında onun, hətta etirafı vardı ki, o Azərbaycan xalqına qarşı cinayət işlətmiş. Yəni bunu qəbul eləmişdi. Bu publik bir onun əli Azərbaycan demək xalqının qanına batmışdı. Öz xalqına da Ermənistanda da bir avtoritar rejim idi. Yəni orada da siyasi məhbuslar var idi, media baskılar olurdu, korrupsiya var idi. İndi təsəvvür edin ki, orada korrupsiyonerlər həbs edirlər. Bütün bunları canlı yayımda baş nazir özü hər gün göstərir. Yəni və bu hakimiyyət orada dəyişməmişdən qabaqda inqilabi proseslər canlı yayımlarla başlamışdı. Bu söhbət tək Ermənistana getmir. Bu Ukraynada da belə olmuşdu, Gürcüstanda da belə olmuşdu. Bir çox bu dəqiqə dünyada bilirsiniz ki, sosial media hansı böyük bir gücə malikdir. Yenə də deyirəm, bu biz şəxsən, yenə də mən təkrarlamaq istəyirəm ki, mən heç bir siyasi partiyanı, siyasi hərəkatı dəstəkləmirəm. Yəni bir media olaraq və media insanı olaraq mən bunu edə bilmərəm. Amma mən amma mən bütün xalqa, hər bir Azərbaycanlıya müraciət edirəm.
və Meydan TV-nin rəhbəri olaraq, Emin Milli olaraq, bir Azərbaycanlı olaraq, vətəndaş olaraq ola bilər kimsə bu media sahəsində təcrübəsi yoxdur, ya savadı yoxdur, ya bəlkə bu məsələləri biraz düzgün qiymətləndirilmir, ya düşünmür ki, mən də canlı yayıma çıxsam, mən də danışmağa başlasam, axı bu nəyi dəyişər? İnanın mənə ki, çox şey dəyişər. Siz 50 nəfərə, 100 nəfərə təsir eləsəz, sizə 50 nəfər, 100 nəfər belə baxsa hər gün, ya 2 gündən, 3 gündən bir sizin tanıdığınız insanlar vacib ölkədə baş verən hadisələrlə bağlı, hansısa sizin maraqlandırdığınız, sizin maraq göstərdiyiniz məsələlərlə bağlı sizin fikirlərinizi öyrənsələr, ola bilər ki, onlar Turala, Eminə, Orduxana və yaxud başqa deməli, ictimai-siyasi fəaliyyətlə məşğul olan media adamlarına, ya siyasətçilərinə, ya vətəndaşlara inanmasınlar. Amma sizə inanacaqlar. Çünki siz onlarla, nə bilim, çörək kəsmişsiniz, siz onlara bəlkə köməklik eləmişsiniz, gedib gəlmişsiniz, bir yerdə oxumusunuz, bir yerdə işləmişsiniz, bir yerdə oturub çay içmişsiniz. Yəni, insanlar sizi tanıyanda sizin dediklərinizə, bəlkə də bizim dediklərimizin daha çox inanacaq. Yəni, mən istəyirəm, bax, bunu hər kəs anlasın. Burada və bu proseslərə dostlar qoşulsun. Kommentlər yazırlar. Buyur, İlk öncə onu deyim ki, dostlar, bu yayımı paylaşın, elə sizin ilk işiniz budur. Xahiş edirəm. Həm Emin Milli Facebook səhifəsində, həm Azad Söz kanalında hər kəs bunu paylaşsın ki, bax, biz bunu daha çox izləyicilərimizə çatdıraq. Kommentlər var, da cavab verməyə hazırıq. Kommentlər var. Artıq mən 3-4 dəqiqənin içində 4-5 eyni məhdudlu komment oxuyuram. Eyni mövzuda. Yazırlar ki, artıq xalq oyanıb. Yazanların özləri də, xalqın özü də artıq görür ki, həqiqətən də xalq oyanıb artıq. Xalq bu çirkin siyasətlə idarə olunmaq istəmir artıq. Artıq ona yalanlar sırıdıldığını bilir. Və bu işi siz, biz, mən özüm də sizə də inandırım ki, mən bugün dünənkindən daha inamım. Artdı ki, Azərbaycanda doğrudan da dəyişikliklər baş verə bilər. Və bu dəyişiklikləri qıraqdan Rusiya, oradan qərb filan gəlib etməyəcəkdir. Və bu dəyişikliyi ən tezi Azərbaycan xalqı özü edə bilər. Və bu sosial şəbəkələr vasitəsilə təşkilatlanmaqla. Təşkilatlanmağın birinci işi də dedik ki, yaymaqdır, paylaşmaqdır. Özünüz kim bacarırsa canlı yayımlara çıxsın. Çox sərt danışmaya da bilər. Bizim indi imkanlarımız var ölkə xaricində. Gerçəkləri sizin deyə bilmədiklərinizi biz deyirik. Sizin diliniz olmağa çalışırıq. Amma bunu hamısını biz etməli deyilik, edə bilməliyik. Çünki Azərbaycan xalqı bizdən ibarət deyil. Azərbaycan xalqı sizdən ibarətdir. Sizsiniz, ən çox sizsiniz. Və dəyişikliyi də siz edəcəksiniz. Hər biriniz İmkanı olanlar canlı yayımlara çıxıb 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə danışmalıdır. Başına gələnləri danışmalıdır, xala dəyinliyin için danışmalıdır, evini danışmalıdır, getdiyi nəqliyyatı danışmalıdır, övladını göndərdiyi məktəbin necə olmasını danışmalıdır, xəstələndiyi zaman getdiyi xəstəxananın durumunu danışmalıdır, çirkablıqlardan danışmalısınız siz. Nə qədər danışsaq, o qədər də bu problemlərin həllinə daha tez yaxınlaşmış olarıq biz. Kimisə canlı yayımı danışa bilmir, onda paylaşın. O zaman özünüz danışa bilmirsiniz. Lap açıq paylaşmaqdan qorxursunuzsa, linki götürün inandığınız, etibar etdiyiniz insanlara. İstəyir Facebook-da inboxdan göndərin, mesaj kimi istəyir, demək, messengerlərdən, WhatsApp, Telegram, başqa deməli, istifadə etdiyiniz messengerlərlə inandığınız insanlara, etibar etdiyiniz insanlara. Əminsiniz ki, onlar sizi, məsəl üçün, satmayacaqlar. Yəni, o insanlara göndərin, paylaşın. Dostlarınızı çağırın, məsəl üçün, hətta canlı yayından sonra 3 nəfər, 5 nəfəri. Onlara çay verin, taxın Smart TV-də və yaxud elə kompüterdə ya telefonda. Bu söhbəti taxın, heç baxmaq da lazım deyil. Elə podcast kimi, radio kimi taxırsınız, o səs gəlsin, siz də çay için dinleyin və bunu sonra müzakirə edin. Yəni, bunu biz bu mədəniyyəti yaydıqca mən əminəm ki, başqa yolu da yoxdur. Çünki biz çox böyük bir monstrun qabağındayıq, çox böyük bir diktaturan qabağındayıq, hansı ki milyardlarla bunların pulları var və bunlar hesab edirlər ki, pulla hər şeyi, hər kəsi və hər şeyi ala bilərlər və Azərbaycan xalqını manqurtlaşdıra bilərlər. Amma Emin bəy, qorxdular bunlar. Mən sizə inandırım ki, bir neçə gündür qorxurlar. Xalqın birliyini görüb, bunları güllələyirlər də, qorxacaqlar. Cinayət edən bir şəxsə, bunu hər kəs bilir ki, o Azərbaycan qanunlarına görə Yunis Səfərov cinayət işlədibdir. Bunu mən də qəbul edirəm, bunu Yunis Səfərovun özü də qəbul edir ki, cinayət işlədibdir. Amma
özü də qəbul edir və artıq Azərbaycan xalqı da qəbul edir ki, o bunu etməli idi və etdi. Yəni onu biz qəbul etmirik. Bunu qanun olaraq qəbul etmirik biz. Yəni zorakı bir üsuldur. Amma İlham Əliyevin yaratdığı sistem, onun təyin elədiyi bir icra hakimi elə bir şərait yaratdı ki, Gəncədə və digər rayonlarda da elədi. Məcbur olub biri Yunis Səfərov kimi Yunis çıxdı ortalığa və onun başını gülləni çaxdı. Və bunu çaxdı və xalq onun arxasında dayandı. Xalq bilirsiniz nə zaman arxasında? Düzdür, birinci mərhələdə xalq Yunis Səfərovu milli qəhrəman elan elədi. Öz sosial şəbəkə vasitəsilə. Amma Azərbaycan hökuməti Yunis Səfərovun qəsdlə şəkilini çəkdi. Döyülmüş, əzilmiş, işgəncəyə məruz qalmış şəkildə. Göstərdi Azərbaycan xalqına ki, nə milli qəhrəman, bax sizin milli qəhrəmanınızı mən bugünə qoyaram, siz onu qəhrəman elə eləmişsiniz. Mən sizin gözünüzü qorxutmaq üçün bax bunu bu hala salmışam. Amma o ikinci mərhələdə xalq, bizim danışmaqlarımızla, sizin fəal iştirak etməyinizlə, xalq Yunis Səfərova arxa çıxdı, dedi sən bizim vətəndaşımızda, baxmayaraq o vətəndaş sənin icra hakiminin, məmurunun başına güllə çıxıbdır. O vətəndaşa sən belə işgəncə verə bilmərsən, biz onun arxasındayıq. O qədər məhkəmə güc var, oldu ki, o qədər var. Güc oldu məhkəmə, ki, biz, buyurun, mən. Onun deməli, məhkəməyə çıxartmalısınız, məhkəmədə sübut eləməlisiniz ki, ümumiyyətlə o cinayəti törədib. Cinayət sübut olunmayana qədər siz ümumiyyətlə ona heç cinayətkar deyə bilməzsiniz, siz ona işgəncə verə bilməzsiniz, siz ona vəkil verməlisiniz. Yəni, bütün hüquqi, həqiqətən deyirsiniz ki, Azərbaycan demokratik hüquqi dövlətdir. İndi hamı bilir ki, yalan danışırlar. Amma hökumət bunu deyir də, biz demokratik hüquqi dövləti. Yəni, necə bütün xalqın qarşısında siz insana işgəncə verirsiniz? Və yaxşı ki, yenə deyirəm, sosial mediada bütün Azərbaycan xalqı ayağa qalxdı və tələb elədi ki, sən Azərbaycan vətəndaşı ilə belə rəftar edə bilməzsən. Və Azərbaycan hökuməti geri addım atmağa məcbur oldu. Onu çıxartdı Xəzər televiziyasına ki, yox, ey xalq, biz Yunis Səfərovu öldürməmişik, o yaxşıdır, qəzəblənmə, sakit dur. Əziz xalqım, sənin özünün median, sənin sosial şəbəkələrdəki aktivliyin sayəndə Azərbaycan hökuməti qorxuya düşdü və geri addım atdı, sənə göstərdi ki, mən sənin qəhrəman elan elədiyin adama işgəncə verməmişəm. Bunu nəzərə çatdırmaq istəyirəm ki, biz güclüyük. Media, siz media olmalısınız. Hər biriniz media olmalıdır. Hər bir izləyicini 420 nəfər baxır. Özünüz danışa bilmədiyiniz indiki anda siz bunu paylaşa bilərsiniz. Xahiş edirik ki, bu yayımı paylaşın. Biz daha çox insana gerçəkləri çatdıraq. Azərbaycan hökumətinin AS TV-sidir, Space-idir, nə bilim, Lider TV-sidir, O TV-sidir, Bu TV-sidir. Gerçəkləri sizə çatdırmır. Siz özünüz doğru bildiyiniz insanlardan bizdən eşitdiklərinizi paylaşın. Xahiş edirəm, bu yayımı paylaşın, daha çox insan izləsin. Və siz hər biriniz media olmalısınız. Bu iş yenə təkrar olmasın. Azad sözün, Meydan TV-nin, Turan TV-nin, nə bilim, Objektiv TV-nin, Düşün TV-nin bizim işimiz deyil təkcə. Siz qoşulmalısınız. Siz qoşulmalısınız. Nə göstərə bilərlər, nə haqda danışa bilərlər. Bəlkə bax, mən dedim məsəl üçün, biraz öncə dedim mən. Övladınız məktəbə gedir, rüşvət istəmirlər ondan, süpürgə pulu istəmirlər ondan, bundan danışır. Evlərin bundan danışın, durun danışın, deməyin ki, İlham diktatordur. Çəkin, çəkə bilmirsinizsə sadəcə özünüz bu haqda danışın, çıxın canlı yayınlarda danışın. İşığınız keçmir, mən bilirəm ki, hətta paytaxtda, Bakıda, qəsəbələrdə, Ramanasıdır, Binəsidir, nə bilim, Masazırıdır, hər yerini işıqlar günlərlə keçir. Elektrikiniz yoxdur, suyunuz gəlmir, qazınız gəlmir, bundan danışın. Öz probleminizdən danışın. Sizin problemlərinizi biz danışaraq həll edə bilməyəcəyik. Həyətinizdə deyək ki, asfaltdır və deşiklərdir. Yəni ki, məsələn, yol bərbat vəziyyətləri, düzdür kəndinizdə, şəhərinizdə, məhəllənizdə. Çəkin bunu
göstərin, yəni paylaşın sosial mediada, göstərin, qoy deməli məmurlar utansın, 20 nəfər adam qoy baxsın, bir nəfərin xəbəri olacaqdır, məsələn mənim xəbərim olacaq ki, çox aktiv bir bəlkə ona üzrəm 100 minlər baxdı. Həmin bir onu şeir eləyəcəm. Bax heç kim baxmasın, yenə deyirəm, hər belə bir mövzularda danışsanız, göstərsəz 20 nəfər, 30 nəfər, 50 nəfər, 300 nəfər baxsa da belə hamı başlasa bunu eləməyə, inan mənə ki, bunun effekti çox çox maraqlı olacaq. Sonra öyrənin. Mən məsəl üçün bilirsiniz ki, bax Facebook canlı yayımda belə bir funksiya var. Səni izləyən kim varsa, komment yazırsa, sən onu canlı yayıma dəvət edə bilərsən. Yəni bax bu funksiya necə işləyir? Öyrənin. Sonra dostlarınızla, tanışlarınızla, yəni publik belə müzakirə edə bilərsiniz. Necə ki biz Tural bəylə, Orduxan bəylə, Həbiblə, yəni Natiq Cəfərli ilə, yəni bir çox insanlardan mən bunu vaxtaşır edirəm. Həm istəyir Instagramda, istəyir Facebookda. Yəni bunu öyrənin, bunu edin, daha maraqlı olsun. Çünki iki nəfərin söhbəti bəzən daha maraqlı olur, nəinki bir nəfərin söhbəti. Və yaxud elə kameranın qarşısında bizim kimi iki nəfər otursun, söhbət edin, müzakirə edin, dostlarınıza xahiş edin, paylaşsınlar. Bilmək olmaz nə qədər adam buna baxacaq. Və burada məsəl üçün biri yazıb ki, 3000 mənzil üçün 4 ədəd zibil qabları qoyulubdur. Sizin öz şəxsi probleminiz nə? Elə deyilmi? Ruslan Süleyman yazıbdı. Bax, bu barədə özünüz canlı yayım edin, danışın. Çəkinməyin, yəni kompleksiniz olmasın, mən çıxacam, nə danışacam, necə 2 dəqiqə danışın, 5 dəqiqə danışın. Məsəl üçün mən indi Ruslan bəy adını çəkdim. Bu problemlər sizin problemlərinizdir və bütövlükdə Azərbaycan xalqının problemləridir. Hər kəs öz problemini özü dilə gətirməsə, xalqın bütövlükdə problemləri həll olmayacaqdır, inanın. Biz hər kəsin dili ola bilmərik, hər kəsin dilini bacarmarıq bunu. Hər kəsdən xəbər tutub onun problemini öyrənə bilmərik danışaq və yaxud da ki, mediada işıqlandıraq. Siz özünüz işıqlandırmalısınız. Hər biriniz bir TV olmalısınız. Mən, mən indi bizim mənim kanalımda 57 dənə izləyicim var. İzləyicilərimi salamlayıram. Biz təzə qoşulanlara demək istəyirəm ki, biz Tural bəylə indi Azad deməli söz kanalında canlı yayımdayıq və mən sizə göstərmək istəyirəm ki, yəni əslində bax canlı yayıma çıxmaq üçün kanal açmaq üçün nə lazımdır? Hansı texnologiyalardan biz istifadə edirik? Xahiş edirəm buna baxın. Yəni bunu hər kəs edə bilər. Hər kəs bir media ola bilər. Hər kəs canlı yayıma çıxa bilər. Və mən sizdən xahiş edirəm bu canlı yayımı paylaşın. Bizim mövzumuz budur. Hər bir vətəndaş necə canlı yayıma qoşula bilər? Necə media ola bilər və bu nə qədər vacibdir və ümumi prosesə necə təsir edə bilər? Ruslan Süleyman yenə yazıb, 4 dəfə polisə verilmişəm, atam döyülüb bələdiyyə müavini tərəfindən. Çıxın canlı bu 10 dəqiqə, 20 dəqiqə, 30 dəqiqə bunu danışın canlı yayımda, elə öz Facebookunuzdan. Çünki bu maraqlıdır, bəlkə də sizin dostlarında elə bilirsiniz ki, status yazmışsınız ya bilirlər. Amma siz bunu danışdıqca ola bilər insanlar elə təsir edir ki, çox bunu yaysınlar. Və yayılmasa da belə, 20-30 nəfər baxsa da belə, inanın bu çox vacib. Bunu hər kəs başlasa eləməyə, bu çox belə, hətta bu yaxınlarda mənim dostum Xəlicə İsmail deməli bir ironik bir status yazdı ki, qorxuram xaladilnik açım, oradan da canlı yayım çıxsın. Yəni, bəzi dostlarımız bizi qınıyır və yaxud gülürlər və yaxud ironiyayla yanaşırlar. Bu da normaldır, problem deyil. Amma mən şəxsən inanıram ki, Azərbaycanda indiki mərhələdə bu informasiya monopoliyasını məhv eləmək üçün, bu diktaturanın informasiya monopoliyasını məhv eləmək üçün sadəcə medianın işi kifayət eləmir. Biz yenə də deyirəm, necə ki, xalq deyir ki, bizim bir liderimiz olmalı, biz onun arxasıca getməliyik. Biz bunu gözlədikcə, bu diktatura heç vaxt dəyişməyəcək. Hər kəs bir lider olmalıdır. Hər kəs lazım olan anda ortalığa çıxmalıdır. Özü, ailəsi, bütün onun qohumları və elə də media olaraq. Amma bundan əvvəl o mərhəliyə çatmaq üçün biz ilk növbədə heç olmasa hər birimiz bir media olmalıyıq. Hər birimiz düşündüklərimizi danışmalıyıq öz yaxınlarımıza, öz ətrafımıza. Və bunu da etməyə qorxursunuzsa, ya imkanınız yoxdursa, Ən azı başqaları kimlər bunu edir və kimlərin fikirlərini paylaşırsınız, bax onların videolarını, linklərini etibar etdiyiniz, inandığınız insanlara göndərə bilərsiniz. Normal, burada, bütün dostlarınıza da göndərə bilərlər, bəy, şeydir. Yəni, ora siz başlıq yazmayacaqsınız ki, bax, nə qəşək danışır bunlar. Sadəcə göndərirsən, o adam iki başlı düşünə bilər ki, bu pis də ola bilər, yaxşı da ola bilər. Siz göndərin, kopi eləyin linki, bütün dostlarınıza göndərin, belə deyə bilərsiniz. Burada bir komment, mənim kanalımda bir nəfər bir komment yazmışdı ki, bəlkə bunu çox iş düşür, götürə əlimdə tutun mən.
Buyur, buyur. Onlar daha... Yani bu benim kanalımda bir demek koment yazıldı ki, mesela kimse yazdı ki, benim Emin Milli'den hoşum gelmir. Başka bir izleyici cevap verdi ki, benim de Emin Milli'den hoşum gelmir ama onun dedikleri düzdür ve ben ona göre bunu yayıram. Ben bu arada bir iki söz demek istedim. Demek istediğim neden ibaretti? Demek istediğim ne? Demek istediğim budur ki, ola bilər ki siz Emin'den hoşunuz gelmesi, Tural'dan hoşunuz gelmesi, Orduxan'dan hoşunuz gelmesi mümkündür. Yani öyle bir şey yoxdur ki, yani hamının hamıdan hoşu gələ bilməz. Yani bu ya Stalinizmdir, ya Şimali Koreyadır, yani bu mümkün değil. Ama yenə də bu videoları, bu fikirləri siz paylaşmalısınız, yaymalısınız. Niyə görə? Çünki biz xalqın sözünü deyirik, biz həqiqətləri deyirik, biz aslında bəlkə də Azərbaycanların əksəriyyətini deyə bilmədiyini biz deyirik. Və siz bizim videoları yaymaqla aslında bütün başqa insanlara da həqiqətləri çatdırırsınız. Yəni bizə şəxsiyyət kimi baxmayın, bizə bir vasitə kimi baxın ki siz bizdən istifadə edirsiniz ki öz düşündüyünüz həqiqətləri Azərbaycan xalqına yayasız. Yəni bu ona görə çünki biz çox hələ vacib. Mən etiraf edeyim ki biz hələ kifayət qədər deyil. Biz Azərbaycanda olan bu ictimai siyasi hadisələrdə Azərbaycan hökumətinin əclaf siyasətindən yalnız 1 milyon, 1 milyon yarım insan xəbər tuta bilir. Çox təəssüf belədir. Daimi xəbər tuta bilir. Ona görə də daha çox olmaq lazımdır. Bu 3 dəfə aşağısı artmalıdır. 3 milyon olmalıdır, 3 milyon yarım olmalıdır. Azərbaycanda yaşayan xalqın ən aşağısı yarısı bundan xəbər tutmalıdır. Bizim danışdıqlarımızdan xəbər tutmalıdır. Sizin problemlərinizin tək şəxsi problemlər olduğu, kiminsə hansı bir məmurun yaratdığı problemlərdən dolayı problem olduğu deyil. Bu sistemin ümumi problemi olduğunu hər kəs anlamalıdır. Hər kəs anlamalıdır ki, bu problemlər sizin problemləriniz yuxarıdan aşağı gəlir. İlham Əliyevdən ta o sizi idarə edən, sizə xidmət edən kiçik məmurlara kimi. Sistem pisdir, sistem çürükdür. Bunu hər kəs 3 milyon, 4 milyon insan dərk edib qafasına yerləşdirmədikcə biz dəyişikliyi təmin edə bilməyəcəyik. Buna görə də sizin də üzərinizə böyük iş düşür. O işdə yaymaqdır, paylaşmaqdır, danışmaqdır, sizin hər birinizin media olmağınızdır. Bundan keçir. Mən hələlik bizim demək istədiklərimiz bu qədərdir. Bəli. Yaymalıyıq, çoxalmalıyıq. Çoxaldıqca da güclü olacaq və güclü olduqca da olanda da biz bu hakimiyyəti dəyişəcəyik. Və qorxmayın, bir dəfə əlbəttə ki, siz ilk dəfə çıxanda problemlər olacaq, nəsə alınacaq, nəsə alınmayacaq. Amma siz bunu hər gün etsəz, ya iki gündən, üç gündən bir etsəz, hər dəfə elədikcə öyrənəcəksiniz. Bunu bacaran insanlardan soruşun, müxtəlif funksiyalardan, dediyim kimi o dostları çağırmaq, ondan istifadə edin. Və çalışın ki, bu hər biriniz media olasınız. Yəni biz yalnız çoxlu insanları bu canlı yayma dəvət etməklə mən isə bilirəm ki bu informasiya monopoliyasını dağıda bilərik və bu informasiya müharibəsində yeni bir mərhələyə keçə bilərik. Necə ki dağıdırıq, əlbəttə ki mən bir aydır başlamışam Tural bəy danışma, mənim səhifəmdə məsəl üçün 19 min izləyici vardı, indi artıq 24 mindir. Yəni ki 23 ya 24 min, yəni 4-5 min artıq izləyici əlavə olunub, artıq çıxışlar edirik. Gördünüz ki, o gün sizin kanalınızda da rekord qırdıq. Yəni canlı yayımda 2500 insan, 2522 insan heç vaxt olmamışdı Azad Söz kanalında. Bəli. Amma oldu, 2000-dən çox şeyr var. İnsanların sizin tələbatınız var. 120 min baxış var. 120 min bir videoya, yalnız bir video, ancaq yalnız Facebookda baxış var. Yəni bu 100 min olmalıdır, 200 min, 500 min, 1 milyon. Yəni biz elə eləməliyik ki, hər bir videoya 1 milyon adam baxmalıdır. Emin bəy, xalqın informasiya tələbatı var, istəkləri var. Və ona görə də siz də onların o istəklərini siz öz dostunuza, tanışınıza verməlisiniz, əsirgəməməlisiniz. Paxıllıq etməli deyilsiniz, informasiya paxıllıq etməli deyilsiniz. Bildiyiniz bu siyasəti, çirkin siyasəti dostunuza, tanışınıza da bildirməlisiniz. Onları kasad saxlamayın, onları xəbərsiz saxlamayın. Siz də danışın, bilgiləndirin onları. Yayın, paylaşın, çoxalaq və bu mənfur rejimi başımızdan ataq.
Sağ olun dostlar. Sağ olun.